Gəncədə Azərbaycan Texnologiya Universiteti və Azərbaycan Qida Təhlükəsizliyi İnstitutunun birgə təşkilatçılığı ilə forum keçirilib. Ulu öndər Heydər Əliyevin 100 illiyinə həsr olunan tədbir qida sənayesi və qida təhlükəsizliyinə həsr olunub. Gəncədə ilk dəfə təşkil olunan iki paneldən ibarət forumda qida təhlükəsizliyi sahəsində aparılan mütərəqqi tədbirlər və islahatlardan söz açılıb. Forumu keçirməkdə məqsəd qida sənayesi sahəsində mövcud çağırışlar və kadr təminatı ilə bağlı məsələlərdir. Qida təhlükəsizliyinin də müzakirə edildiği forumda yeni yüzyıya minen kanunların tətbiqindən danışılıb. Qida təhlükəsizliyin təminatı və qida təhlükəsizliyi sahəsində tənzimləmə, bu sahədə islahatlar, ulu öndərin müvafiq verilmiş tapşırıqları və göstərişlərə əsasında formalaşmışdır. Bu 90-cı illərdə qəbul olmuş həm bitki karantini haqqında qanunu, həm baytarlıq təbabəti haqqında qanunu, həm yeyinti məhsulları haqqında qanunu ilə də öz mürüzəsini vermişdir. Azərbaycan Texnologiya Universiteti ümummilli lider Heydər Əliyev tərəfindən deməli onun təşəbbüsü ilə sırf qida sənayesi, eyni zamanda şərabçılıq müəssisələri üçün kadr hazırlığını təmin etmək üçün yaradılmışdır. Bu qərar verilmişdi 1970-ci ildə və həmin sahədə çalışan, fəaliyyət göstərən müəssisələr üçün yüksək ixtisaslı mütəxəssislərlə təmin etmək üçün yaradılmışdır.